Şamaxıda yeni ailə quran cütlük dəm qazından zəhərlənərək dünyasını dəyişib. Hadisə səhər saatlarında Şamaxının Məhəmməd Hadi ev 11 ünvanında qeydə alınıb. 26 yaşlı Nafiz Feyzullayev və onun həyat yoldaşı 21 yaşlı Gülşən Ağayeva ailə üzvləri tərəfindən vanna otağında huşsuz vəziyyətdə aşkarlanıb. Hadisə yerindən gələn təcili tibbi yardım stansiyasının həkimləri onların öldüyünü müəyyən ediblər. Faktla bağlı araşdırma aparılır. Başdan tezdən işə gelməli idi, da durub səhər işə gelməli idi. Durublar ikisi də elə, ondan sonra gediblər hamama, hamam yanırdı, gecədən yanırdı. Yoldaşım xəbər alıb, deyib ki, mama çıxırıq. Üçün bir 10 dəqiqə, 15 dəqiqə keçmişdi, gördüm yoldaşım durdu. Mən də ayılmışdım, çıxdı, həyətə düşdü, gördüm qışqırır, qaçdım qapını, sındırdım təpiyinlə, gördüm ikisi də yerdədir.